Məlum oldu ki, Azərbaycan tərəfinin Laçın rayonunun Ermənistanla sərhəd ərazilərində öz dövlət sərhədinin bərpa etməsi gərginliyə səbəb olub. Belə ki, yüksək dağlıq ərazilərdə qarın əriməsi və hava şəraitinin yumşalması ilə Azərbaycan sərhədçiləri ölkəmizə aid olan Qaragöl Dövlət Qoruğu ətrafında mövqe tutublar. Ermənistan tərəfi isə bunu Ermənistan ərazisinə müdaxilə kimi qiymətləndirərək hay-küy qaldırıb, təxribatçı bəyanatlar səsləndirir. Ancaq belə görünür ki, aparıcı böyük dövlətlərin Ermənistanın bu avanturasına dəstək verməməsi erməniləri bərk məyus edir. Bu baxımdan erməni mediası Ermənistanın eyni gündə Amerika və Rusiyadan zərbə aldığını tirajlayır. Stat: Ermənilər Amerika Birləşmiş Ştatları və Rusiyadan Qaragöllə bağlı zərbə aldılar. Amerika Dövlət Departamenti erməni saytının niyə departament əraziləri mübahisəli ərazilər adlandırıb sualını cavablandıran Dövlət Departamenti qeyd edib ki, həmin ərazilərdə sərhədlərin müəyyənləşdirilməsinə ehtiyac var və onlar dialoqu alqışlayırlar. İkincisi, Rusiya Xarici İşlər Nazirliyi rəhbəri Lavrov da Azərbaycanın tərəfini tutaraq həmin ərazilərdə delimitasiyanın və demarkasiyanın vacibliyini qeyd edib. Ermənistanı isə məsələni işitməkdə günahlandırıb statın sonu. Görünən odur ki, Ermənistanın Qaragöl ətrafında yaratdığı şounun böyük dövlətlər tərəfindən dəstəklənməməsi erməniləri çox məyus edib. Sözü gedən məsələ ilə bağlı fikirlərini Bakı xəbərlə bölüşən Azərbaycan Milli İstiqlal Partiyasının sədr müavini Asəddin Nəbiyev bir sıra məqamlara toxunub. Bir məsələni əvvəlcədən qeyd edim ki, 44 günlük qələbə savaşından sonra Azərbaycan bölgədə yeni təhlükəsizlik formatını yaratmağı bacardı. Bu heç də asan məsələ deyildi. Ancaq dövlətimiz bu formatı yaratmaqla bölgənin təhlükəsizliyinə, sülhün və sabitliyin təmin olunmasına zəmin yaratmış oldu. Ona görə də dünya dövlətlərinin əksəriyyəti Azərbaycanı etibarlı tərəfdaş kimi qəbul edir və dövlətimizə inanır. Azərbaycan bugün nəinki bölgədə, həm də dünyada sülhün təmin olunması üçün bir çox beynəlxalq təşkilatlara rəhbərlik etməkdədir. O ki, qaldı Ermənistanın son hadisələrlə bağlı haray həşrinə, bütün dünya bilir ki, seçkilərə bir ay qaldığı üçün ermənilər stəkanda fırtına yaratmağa əl atırlar. Bu da fiyaskoya uğrayıb. İki böyük dövlətin sərhəd məsələsində ortaya qoyduğu mövqe Ermənistanı məyus edib. Azərbaycan dəfələrlə bəyan edib ki, heç bir dövlətin ərazisinə iddiamız yoxdur. Biz beynəlxalq hüquqla tanınmış ərazilərimizdə sərhədlərimizi bərpa edirik. Sərhədlərimizin demarkasiyası, delimitasiyası həyata keçirilərkən beynəlxalq hüququn bütün tələblərinə əməl olunacaq. Ona görə də artıq dünya dövlətləri Ermənistanı ciddi bir dövlət kimi qəbul etmirlər. Ermənilər də bunu çox gözəl anlayırlar. Sadəcə diqqəti özlərinə cəlb etməklə var olma görüntüsünü yaratmaq istəyirlər. Məhz buna görə də ermənilərin boşboğazlığına onları oyuncaq kimi istifadə edən dövlətlərdən başqa heç bir dövlət buna münasibət bildirmədi. Ermənilərin boşboğazlığına görə narahat olanlara isə Azərbaycan dövləti yetərli cavabı verdi.